Bir daha salam, hoş gördük əzbərlər. Bugünkü dərsimiz demək həqiqətlər bölməsindən 8-ci sinifdən C variantı, daha doğrusu 12 testimiz budur. Əməyə hörmət əlaməti olaraq kanala keçib bəyənməyi və yazmağı unutmayın. Biz də dərsimizə davam edək. Deməli 30-da 23. Bu kəsiri sonsuz dövrə onluq kəsir şəklində göstərin. 23-ü qıraqda bölək 30-a. 23-ün üzərində 30 yoxdur. İstənilən qədər vergül yazıb 1-2-dən 0 yaza bilərik. Deməli, əvvəl tam hissəni bölürüm. 0 dəfə 30, 0. 0 dəfə 30, 23. İndi buradan vergülü yazıb buradan 1 0 gətirirəm yanına. 230-un içərisində 7 dəfə 30. 200-ün qaldı 20. 1 0 da gətirirəm. 200-ün içərisində 6 dəfə 30. Yenə 1 0 gətirirəm. 6 dəfə 30. Baxıram ki, elə bu cür davam edəcək. Demək 0 tam, onda 7 dövrə qədər. Demək 6, 6, 6 bu formada gedir. Hansı rəqəm təkrarlanır? 6, 0 tam, onda 7 dövrdə 6. Və ya 0 tam dövrə qədər 7 dövrdə 6. Baxaq, A variantı. Onu bir yazırım, çəkdim. İkinci. Bu ədədlərin azalma sırasını göstərin. Ən böyüyünə baxıram, 2 tam onda 6. Bundan sonra ən böyüyü 0. İndi bu 3 ədədə baxaq. Budur yoxsa budur. Yenə haşiyə çıxaq burada. Məsələn, mənfi 5 bölü 2-yi, mənfi 2 tam onda 5 deməyik. Mənfi 2 tam dövrdə 5 isə, bax bu birisi. Mənfi 2 tam 5, 5, 5, bax bu deməkdir. Bu isə, burada dövr yoxdur, düz deyilmə? Dövr yoxdursa, istənilən qədər 0 yazmaq olur yanına. İndi baxın, 50 və günlə 2 rəqəm bəsəyini bizə. Bu da 55. Hansı böyükdür? Bu, bundan böyükdür. Amma mənfi olduğuna görə, mənfi 2 tam onda 5, yəni mənfi 5 bölü 2. Mənfi ədədlərdə 2 ədəd böyük olur da, modulu 2. Bu ədəd böyükdür bundan. Yəni 2 tam dövrdə 5-dir. Diqqət edin. Adi qaydada mənfi 2 tam onda 5, 2 tam %50, yaxud mənfi deyil, müsbət. 2 tam %55-dən kiçikdir. Amma mənfi olan da böyük olur. Bu, bundan böyük olur. Demək, azalan sıra, azalma sıra. Ümumiyyətlə, mənfi 2 bəs. Mənfi 2 də mənfi 2 onda 5-dən böyükdür. Necə ki, 2-nin özü 2 tam onda 5-dən kiçikdir. Mənfi olan da mənfi 2 bundan böyükdür. Azalma sırası, bax, belə gedəcək. Mənfi 2, mənfi 2 tam onda 5, yəni bir də mənfi 2 tam dövrdə 5. Bu tarzı düzdə biraz uzun dedik sanki, amma görək hansı variantı? 2 tam onda 6, 0, hə, elə A variantıymış. Bu sonsuz dövr onluq kəsirin adı kəsirə çevirin. 48 təkrarlanır deyə 48-i göndərdik dövrə mətərəzənin içərisində. Baxın, adı 0-dan belə %48 olunur, belə yazılır. %48 yazılır. Mötərəzə, yəni dövrdə olanda, baxın, diqqət edin. Burada vergülün sonra 2 rəqəm var deyə 2 0 yazılır məxrəzdə. Yəni, bir yanda 2 0. Burada isə vergülün sonra mötərəzənin içində 2 rəqəm var. Ona görə 2 dənə 9 yazılır. 99-da 48. Bax, əgər belə olsaydı, 0-dan 4-də 8 olardı. Bir rəqəm var deyə bir dənə 9 olardı. 99-dan 48 3-ə ixtisar gedir. 33-də 16. D variantı. 4-cü modulu 7 bölü 2-dən böyük olmayan ən kiçik tam ədəd. Yəni, hər hansı bir x ədəddir.
böyük deyil. Deməli 7 böl 2-dən kiçik bərabərdir. 7-nin 2 və 3 sonlu 5-dir. Məsələn mənfi 2 baxın. Kiçik bərabər bundan bəli. Mənfi 1-i götürək, kiçik bərabər 3.5-dən. Mənfi 3, mənfi 5, mənfi 4. Mənfi 4'ün modulu 3.5'dan kiçik bərabər deyin. Böyük olacaq. Çünki modulunu müsbət edir. Mənfi 5'in modulunu yoxlayaq. Bu da kiçik bərabər olmaz. Böyük olmalıdır. Yəni bu da səhv. Bunların içərisində ən kiçik tam ədəd. Baxın. Bu 3 dənənin içərisində ən kiçiyi mənfi 3'dür. Baxaq 5-ci. Ədədlərdən hansı dövrü olmayan sonsuz onluq kəsirdir? Bax, bunun dövrü var. Bu kəsirlərdə hamısı dövrü. Uzaq baş dövrü eləmək olur. 1-i 3-ə böləndə. Amma və ya 7-ni böləndə bir dənə məsələn yoxlayaq. Diqqət edin bir dənə. Məsələn, 7-ni böləm 4-ə. Bir dəfə 4, 4. Vergül yazıb istənilə qədər 0 yazmaq olur. Deməli, 0 gətirən bura bir dənə vergül. 7 dəfə 4, 28. 1 0 gətirir, 25 dəfə 4, 20. Məsələn, demək 7 böl 4 bərabərdir. Mənfi 1 təmizdir, 75. İstənilən ədədi sonsuz dövr onu kəsirkənə göstərmək olur. Yanına da bir dənə 0 yazdım. Yəni, dövrü yoxdursa, yanına bir dənə 0 dövrə 0 yaza bilərim. Eyni zamanda burada da dövr var. Bunu da böləndə, bunu da böləndə dövr alınacaq. Pi ədədi dövrü olmayan sonsuz onluq kəsirdir. Burada cavab C-dəndə olur. Pi təqribən 3,14 bir sonsuz sayda gedir. Yəni 2-3 deyil, pi-də dövrü yoxdur. 6-cıya baxaq. Ədədlərdən hansı irrasional ədəddir? Pi irrasionaldır. İrrasional yəni dövrü olmayan sonsuz onluq kəsirdir. Deməli. 7-ciyə baxaq. 0,11 dövrdə 21, 3,11-də 6. Əvvəl bunu həmin edəyik. Baxın. Baxın, dövrdə nə edirik? Möhtərizdə 2 rəqəm var, yəni dövrdə. Bunların yerinə 9 yazırıq. 0-la, vergüllə möhtərizənin arasında 1 rəqəm var. Bunun sayı qədədə 0 yazıram məxrəcə. Olur 99 və 1 dənə 0. Surətdə isə bütöv ədəddən, yəni vergüldən sonraki bütöv ədəddən 121-dən çıxıram çöldəki ədədi, yəni 1-i. 121-dən 1 çıxıram, 120, 990. Bir 0 sindik. 6-ya gedir, yəni 3-ə gedir. 33, 4. 33-də 4. Bunu yerinə yazırıq, 33-də 4. 33-də 4. Bundan məxrəzin 33 eləmək isə surət məxrəzi 3-ə vururam. Olur 33-də 6 dəfə 3, 18. 4-lə 18-i toplayıram. Bu da ixtisar gedir 11-ə, 3-də 2. Və salam. Bu da belə. Demək, B variantı 7-ci. Bax, 8-ə. Y böyük C, böyük 0. Demək, Y çıx C. C üstə gəl Y. Dedik, C-ni tapın. Y C-dən böyükdür. C-dən böyükdürsə, demək, moduldan elə olduğu kimi çıxacaq. Olur da, Y çıx C. Çıx. C üstə gəl Y. Toplamada əsasən olduğu kimi çıxıb. Hər ikisi müsbətdir. Deyək, bunun da cavabı ilə müsbət çıxacaq kökün içərisində. Modulun içərisində. 4-ü də vururam mənfi 20-yə. Möhtərizəni açsaq. Y çıx, C çıx, C çıx, Y. Bu mənfi bunu dəyişdi. Y-lər getdi. Mənfi 2C. Mənfi 20 vur 4 deyə 80. 80-də bölürəm 2-yə. Hər ikisi də mənfidir. C
ikisi beraber oldu 40. 8-ci cavabı. 9-cu cavabına keçək. Deməli 9 bu kəsrin dövrü ilə bu kəsrin tam hissəsindən dövrə qədər olan ədədin cəmini tapın. Deməli əvvəl bunları dövrü kəsrə çevirək. Deməli 8-ci bölürəm 30 isə. Bax bunu belə deyəcə bilərik. Məxrəc 9 olması üçün. Sürət məxrəcini 3-ə vururam. Bu olur 99, bu da olur 27. 99-da 27-ni biz 0-dan 4-də 27 yaza bilərik də. 0-dan 4-də 27. 27-dirmi özü 24 bölünməkdən. Deməli 99-da 24-ü 0-dan 4-də 24 yaza bilərik. Bu belə. İndi 18-də 17-ni yazaq. Burada məcburam 17-ni 18-ə böləm. Virgül yazıb istənilən qədər 0 yaza bilərik yanına. Demək belə. Əvvəl tam hissəni böləm. 0 dəfə 18. 0. Virgülü yazıq. 1 0 gətirirəm. 170-in içərisində 19, 18. 8. 9 dəfəni yoxlayaq. 9 dəfə 8, 72. 7 yətdə 9 dəfə 1, 9 o da 7, 16. 162. 1 0 da gətirir. Həşdadın içərisində 4 dəfə 18, 72. 8, yine 80'in içerisinde 4 defa 18, 72. Bu formada devam edir. Bu da 0 tam. 9, 4, 4, 4. Sonsuz hale gelir. 0 tam 19, 4'de 4. Burada dikkat edin. Bu kəsrin dövrünü. Bunun dövrü 24'dür. Dövrü beraber 24. Bu kəsrin isə tam hissəsindən dövrə qədər olan ədədin cəmi. Tam hissə budur, dövrdə budur. Tam hissədən dövrə qədər olan ədəd bu 9-dur. Demək 9 ilə 24-ü cəmləyək. 24 üstə gəl 9. 33. Cavab oldu 33. İndi baxaq 10-cuya. Hansının saf, hansının qarışıq, hansında dövrü olmayan son-sonlu kəsir olduğunu tapaq. Demək A bəndi. A, B, C, D, Y. 18-də 7. 99-da 17. 33-də 10. Sonra 3-çıx pi. Pi bölürsün. Bunlar pi ədədi varsa orada artıq dövrə olmayan kəsirdir. Üçüncüyə aiddir. Deməli 1, 2, 3. Üçüncüyə aid oldu D və Y. Bu rahat. İndi birinciyə nə aiddir? Saf dövrə olmaq kəsir. İkinciyə qarışıq. Saf nə deməkdir? Baxın bura. Və yıldan sonra birbaşa dövr gəlir. Baxın. 18-i ayırıram vurğulara. 2 vur 3 vur 3. 99-i ayırıram vurğulara. 9 vur 11 də 3 vur 3 vur 11. 3 vur 11. Bunlar da hesablar qeyd elədik. Məxrəcdəki ədədlər sırf sadə ədədlər olmalıdır. Əgər məxrəcdəki sadə vurğular iki və ya 5 vurğu varsa bu olur qarışıq. Söhbət dövrü kəsirlərdən gedir. Ha. Dövrü. Məxrəcdəki sadə vurğularda 2 və ya 5 vurğu varsa qarışıq olur. Burada 2 vurğu var, düzdürmü? Demək bu qarışıqdır. A bəndi. Birinciyə, ikinciyə yetdi. Və burada 2-dən 5-dən, 2 və 2-dən 5-dən başqa ədədlər, sadə ədədlər varsa, yəni 2 və 5 yoxdursa, 5 vurğu yoxdursa, bu olur saf dövr olmaq. Yəni 2-dən 5-dən başqa sadə vurğular var burada.
3 var, 3 var, 11 var, 3 var, 11 var. Bunlar olursa demek BVC. Burada indi buna diqqət edin. Baxın bura. 99-da 17-ni yoxlayaq. 99-da 17 ilə 0-dan dövrdə 17 deməkdir. Baxın, vergüldən sonra birbaşa dövr gəldi. Oldu nə? Saf dövr onu keçir. İndi burada 33-dən sürət məxrəcini 3-ə vururam. Bu olur 30, 33-ü də 3-ə vururam 99. Bu da 0-dan dövrdə 30. Vergüldən sonra birbaşa mötərizə dövr gəldi. Bu da oldu saf. Deməli C bəndi, B və C. Qarışıq A bəndi 8, 17-ni çubuqla, daha doğrusu 7-ni çubuqla 18-ə bölərsəz, görərsiniz ki, alınır. Qıraqda 7-ni bölüyüm 18-ə. İstənilən qədər 0 var da. Əvvəl tam istəyən bölürəm. 0-dan 18, 0. 70-in içərisində 4 dəfə 18 çox. 3 dəfə 18, 54. 60-in içərisində 3 dəfə 18. Yox, 16-ın içərisində. 160-in içərisində 8 dəfə 8, 64. 8 dənə 1, 8 dənə 14, qaldı 16. Ha, yenə 0, 8 dənə. Baxın, 0-dan dövr edir, 8, 8. Dövrdən sonra hər hansı bir rəqəm gəlir, sonra da dövr gəlir. Vergildən sonra hər hansı bir rəqəm gəlir, sonra da dövr gəlirsə, bu olur nə qarışıq. 0-dan 3, dövrdə 8. Belə də yaza bilərik, bayaq kimi sadə də yaza bilərik. Hələlik, bu qədər. Sağ olun, Allah amanında.